Şəkirin giriş hissəsində piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Şəkir şəhər sakini Emil Yunuslu idarə etdiyi VAZ 2104 markalı avtomobillə hərəkət edərkən yolu keçmək istəyən piyada Şəkir rayonu Kiçik Dəhnəkənd sakini 74 yaşlı Əhmədiyyə Cabbarov Fazil oğlu vurub. Yaralı təcili tibbi yardımla Şəkir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.